Biz bilirik ki, bütün məxluqat Allah tərəfindən yaradılıb və bəzi yaradılmış şeylər insanların istifadəsi üçün yaradılmışdır. Allah Teala bu mənada Quranda belə deyir: bəzi hallarda sizə müəyyən bir yolla bir canlının həyatını almaq icazəsi verilir. Yəni, mən heç bir səbəbim olmadan Allahın yaratdığını məhv edə bilmərəm. Mən ekosistemi heç bir səbəb və ya məqsədim olmadan dağıda bilmərəm. Əgər bir ağacı kəsmək istəyirəmsə, özümdən soruşmalıyam ki, bunu nə üçün edirəm? Əgər ciddi bir səbəb yoxdursa, ağacı əl vurmaq olmaz. Çünki bu həyatda onun da xüsusi bir rolu var. Sən isə müsəlmansan və sən ətrafındakı hər şeylə sülh içində yaşamalısan. Ancaq zərurətdən dolayı od qalamağa, isinməyə ehtiyac varsa, yaxud yolu açmağa, yol çəkməyə ehtiyac varsa, bəli, o zaman bizə həyat verən Allahın adı ilə deyib ağacı kəsməyə başlayarsan. Həmçinin həşəratlarla davranış da belədir. Bu kiçik həşəratlar insanı narahat edirlər. Misal üçün, gecələr yatmağa qoymurlar, yaxud xəstəliklər də daşıya bilirlər. Zərurət olduğu üçün ağcaqanad əleyhinə spreyi sıxmazdan əvvəl Bismillah deməyin gözəl olandır. Bəli, sən onları öldürdün, ancaq bu zərurətdən dolayıdır. Durduq yerdə gedib məhv etmirsən. Həmçinin hər hansısa bir heyvan sənə zərər verməyə çalışarsa, təhlükə varsa, Bismillah deyib onu zərərləşdirə bilərsən. Çünki o canı da ona Allah verib. Sən Allahın adını çəkməklə bunun şuurunda olduğunu bir daha özünə xatırlatmış olursan. Ümumən heyvanlara gəldikdə bir sıra heyvanlar var ki, onların əti yeyiləndi. Ancaq sən onlara qarşı da hərəkətlərində çox diqqətli olmalısan. Sənin o heyvana doğumundan ölümünə qədər etdiyin rəftar çox önəmlidir. Yəni, sən hətta heyvanlarla belə insancasına davranmalısan. Onlara yaxşı davranmalı, layiq olduqları həyatı verməlisən. Onları düzgün şəkildə qidalandırmalı, yer və şərait yaratmalısan. Əgər qeyri-müsəlmanlara aid olan heyvan kəsilmə yerlərinə getsəniz, görərsiniz ki, çox qəddarcasına davranırlar. Heyvanlara qarşı ürək bulandırıcı hərəkətlər edirlər. Sonra isə müsəlmanlara deyirlər ki, siz Qurban bayramında heyvanlara qətliyyəm edirsiniz. Mala, qoyuna və quşlara gəldikdə isə ilk növbədə onlar düzgün şəkildə qidalandırılmalıdırlar. Çünki elə firmalar var ki, quşları çox kiçik yerlərdə saxlayırlar, təmiz olmayan şeylərlə qidalandırırlar, genlərini dəyişdirirlər. Bu cür heyvanların həyatlarının məqsədi sadəcə tez böyümək və zalımcasını öldürülmək və süfrəyə düzülməkdir. Ona görə də bunların əksəriyyəti halal sayılmırlar. Müsəlmanlar bu cür qida yemirlər. Odur ki, heyvanlara düzgün rəftar edilməlidir. Onlara insancasına rəftar edilməli, düzgün şəkildə qidalandırılmalıdırlar. Eyni zamanda kəsməyə apararkən heç bir başqa heyvan onu görməməlidir. Həmçinin boğazları kəsiləndə çox iti bir bıçaq istifadə edilməlidir. Heyvanların boğazları bu iti bıçaqla bir anda kəsilməlidir. Bəzən insanlar heyvanları ölənə qədər baltalayırlar. Hətta elələri var ki, heyvanlara elektrik verərək öldürürlər. Heyvanlara bu şəkildə elektrik vermək əslində bıçaqla boynunu üzməkdən daha çox acı verir. Beləcə heyvanı başdan-başa acıyla, incidərək həyatını almış olurlar. Odur ki, bir qayda olaraq çox iti bıçaq istifadə etməliyik. Bir anda boğazı üzmək lazımdır ki, heyvan acı hiss etməsin. Və sən bu heyvanları kəsərkən ona həyat verən Allahdan bir növ icazə almalısan və bu qidanı sənə verdiyi üçün ona həmd etməlisən. Bunu isə Bismillah deyərək etmiş oluruq. Allahın adını anaraq biz onu halal etmiş oluruq. Əks halda Allahın adı çəkilməyən kəsimlərdə o ətləri yemərik. Deməlisən ki, həyatı bizə bəxş edən Allahın adı ilə, mən bu canı sənin icazən ilə alıram. Çox insancıl bir yol ilə, çox gözəl şəkildə. Bu, halal olandır. Və bu, yahudilərdə də, xristiyanlarda da orijinal bir sistemdir. Onlara da öz peyğəmbərləri tərəfindən belə deyilmişdi. Ümumən isə İslam bunu çox ciddi qəbul edir, həmçinin yahudilik də. Hətta yahudilər müsəlmanlardan daha çox ciddi yanaşırlar bu şeyə. Onlar qidalarının halal olmasına çox ciddi yanaşırlar. Və buna da koşer deyirlər. Bir sözlə, bizlər Allahın bizə buyurduğu yolla, şəriətə uyğun, onun adı çəkilərək kəsilən heyvanları halal sayır və yenə də onun adını çəkərək yeyirik. Və ümid edirik ki, bu təslimiyyətimizdən də Allah razı qalır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.